Salam dəyərli dostlar, hər birinizi xoş gördük. Bugün sizə 22 noyabr 2024-cü ilin astroloji proqnozlarını söyləyəcəm. Artıq oxatan dövrü başlayıb, inşallah hər şey qaydasında gedər, yolunda gedər. Və suallar yenə verirsiniz. Bilmirəm, kanala niyə baxmadan suallar verirlər. Bəziləri illik proqnozları istəyirlər. İllik proqnozlar artıq var. Ümumi toplum şəkildə bürçlər üzrə proqnozlar da var, illər üzrə proqnozlar da var və ayrı-ayrı da bürçlər bitib, artıq ayrı-ayrı illər üzrə də ayrıca videolar hər gün kanalımızda getməkdədir və çox maraqlı videolar gəlir bu proqnozlar bitəndən sonra gələn il haqqında tam təsəvvür yaratmaq üçün, necə deyərlər, dəridən qabıqdan çıxırıq, hər şeyi gələn illə bağlı, 2025 ilə bağlı, yaşıl ilan ili ilə bağlı bütün məlumatları hər gün sizə təqdim edəcək. Hər gün yeni bir video və dünyada heç bir kanalda bu qədər məlumat olmayıb, olası da deyil. Çünki biz tək astroloji cəhətdən yox, ictimai, siyasi, tarixi, xronoloji, iqtisadi, mədəni, sosioloji məlumatlar da sizlərə təqdim edəcək. Həmişə olduğu kimi bu dəfə daha çox olacaq, çünki mənə kömək edənlər də olacaq. Başqa şeylər də olacaq. İnşallah ilin sonunda da siyasi proqnozları sizlərə təqdim edəcəm. Əvvəl 2024-də verdiyimiz proqnozların nə qədərin doğru, nə qədərin səhv çıxdığını sizlərə təqdim edəcəm. Çünki hesabat bizim borcumuzdur. Ondan sonra keçəcək digər məsələlərə, digər videolara. Və mən bir gün öncədən paylaşdığım üçün 21 noyabr dünən unutdum demək. 21 noyabr bizim kanalımızın rəsmən YouTube kanalı olaraq qeydiyyatdan keçməsinin 5 ili tamam olur. Belə də 6 ili tamam olur. Bugün 6 yaşımızdır. Bu münasibətlə 21-dədir. Təəssüf ki, yadımdan çıxdı. Amma bir gün öncə paylaşdığım üçün yəqin ki, görəcəksiniz. 21 noyabr bizim kanalın, Səbur Rəhimli Media kanalının rəsmən qeydiyyatdan keçməsinin 6 ilidir və bu illərdə, xüsusən də son bir ildə nə işlər görmüşük, onun hesabatını bugün sizlərə təqdim edəcəm. Hətta çəkiliş zamanı başımıza gələn gülməli əsəbi hadisələri də qısa xronoloji şəkildə sizlərə təqdim edəcəm, biraz da keyfiniz açılsın. Belə, keçək proqnozlara, aylıq proqnozlarda 2 gündən sonra ixtiyarınızda olacaq. Yəni, dekabr ayının astroloji proqnozları. Və bu günün də mənzərəsini sizlərə təqdim edirəm. Qoç bürcü. Yaxın 10 gündə görəcəyiniz bütün işləri, xüsusən də noyabrın son dövrünü, son 10 günlüyünü görəcəyiniz işləri planlaşdırmaq, müzakirələr aparmaq üçün çox uğurlu vaxtdır. Bu istiqamətdə təcrübəli insanların məsləhətlərindən də yararlanmaq yaxşı olar. Buğa bürcü. Bürcünüz neqativ kosmik ahəngə kökləndiyindən özünüzdə təpər tapıb müqəddəs işlərinizdən yayınmamalısınız. Yəni sizi yayındıran, sağa-sola çəkənlər olsa belə siz öz hədəfinizdən yayınmayın. Xeyirxah əməllərinizi əsirgəməyin. Şəxsi büdcənizdə də xəsislik eləməyin. Əgər mümkün variantlar varsa, səxavət göstərin. Əkizlər bürcü. İstirahət etməyə vaxtınız yetməsə belə, gün ərzində savab işlərinizin sayını artırmağa çalışın. Qeybətdən, dedikodudan uzaq olun. Xüsusən də böyüklərə mərhəmət göstərin. Bu cümə günündə mütləqdir ki, bu şeyləri eləyəsiniz. Xərçəng bürcü. Daxili narahatçılığınızın səbəbi qəlbinizə yaxın insanlarla lazımlı münasibət qura bilməməyinizdir. Bugün həmin qüsurları bacardığınız qədər aradan qaldırmağa çalışın. O qədər o vacib bir amildir ki, hətta bugün uzaq səfərlər olarsa ona da getmək olar bu iş üçün. Şir bürcü. Əgər ailə sevgi münasibətlərində vəziyyət normaldırsa, gün ərzində digər məsələlərdə hər hansı bir probleminiz olmayacaq. Maddi durumunuzun da yaxşılaşacağı gözlənilir. Qız bürcü. Günün birinci yarısında baş tutmayan bəzi cəhdlərinizə görə üzülməyin. Çünki günün ikinci yarısında, yəni sonrakı müddətdə onun əvəzi artıqlaması ilə ödənəcək. Ağlınıza gəlməyən sürprizlərə də hazır olun. Tərəzi bürcü.
xoş ovqat yaşamaq istəyirsinizsə, oturaq işlərə son qoyun. Yalnız bu halda ulduzların bəxşişini görə bilərsiniz. Bugün ovqatınızı yüksəldən bir çox insanlarla qarşılaşacaqsınız. Əqrəb bürcü. Əsəblərinizi qoruyun ki, gün ərzində qarşınıza çıxan şanslardan lazımınca istifadə edə biləsiniz. Özünüzü ümidsizliyə sürükləməyin və daxili orqanlarınıza fikir verin. Oxatan bürcü. Qarşınızda böyük işlər durur və bu təqvimdə daha çox o barədə düşünməlisiniz. Sizə kömək edə biləcək hər kəsdən yaxşı mənada istifadə etməyə çalışın. Ailədə isə sabitliyi qoruyun. Oğlaq bürcü. Əsas problemləriniz insanlarla münasibəti normal səviyyədə tənzimləyə bilməməyinizdir. Bir qədər obyektiv olun. Bunu bacarsanız günün ikinci yarısında mütləq əvəzini görəcəksiniz. Su tökən bürcü. Bu gözəl günün mahiyyətini, yəni bu gözəl cümə gününün mahiyyətini sizin qədər qavrayan yoxdur. Amma qavramaq azdır. Bütün ruhunuzla Allah rizası üçün hərəkətə keçməlisiniz. Humanistliyinizi daha da artırın. Balıqlar bürcü. Fəaliyyət göstərdiyiniz müəssisələrə baş çəkməkdənsə, müqəddəs yerləri ziyarət edin. Təbii ki, işdən çıxmaq alınmayanlara aid deyil, amma boşsunuzsa, ümid edirəm ki, insandan çox işsizdir. Amma o, bugün o deyil. Bugün mənəvi ruh halınızı artırmaq daha vacib tələb olunur, görünür. Psixoloji cəhətdən, ruhsal şəkildə hələ hazır deyilsiz işləri. Ona görə bugün o boş tərəfi doldurmağınız yaxşıdır. Xeyrxah insanlarla bir araya gəlin, küsülləri barışdırın, zavallıları sevindirin. Bax, bu işlər bugün sizin gələcəyiniz üçün böyük bir təməl ola bilər, yaxşı gələcəyiniz üçün. Həm də cümə günüdür, müsəlmanlar müqəddəs günüdür. Belə bir gündə də eləməyib, nə vaxt eləyəsiniz. Belə, dəyərli dostlar, məndən də bu qədər. Diqqətinizə görə sağ olun, kanalımıza abunə olmağı, bəyənməyi, paylaşmağı, təbliğ eləməyi, canlı yayımlarımıza baxmağı, aylıq, illik proqnozlarımızı izləməyi unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.